Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nâsirin ve mu'în ve sallallahu ala seyyidina ve nebiyyina Muhammedin ve âlihi tâhirin. Ve lanetullah ala a'dâihim ecmaîn min el-âni zâlika yevmiddîn. Nahmeduhu ve nestaînuhu. 65. hutbede fi ta'limil harb vel mukatele. Aleyhisselam dövüşü ve harbi öz ashabına ta'lim edir. والمشهور أنه قال لأصحابه ليلة الحرير أو أول اللقاء بالصفين. مشهور ده بود كي حرير gecesi ya da ki صفينين صفينة يتشاندا birinci gecə Hazret bu xutbəni yani bu təlimi düşmənlərə əshabına əsgərlərinə təlim eləyib və düşmənlə vuruşmanın yolunu bir növ öyrədib. Əvvəlində təbiidir ki, həmdi sana eləyib Allah Teala'ya və şükür eləyib Allah Teala ki, Həzrətin bütün xütbələrinin hamısında var. Elhamdülillah, ələ ni'əmihi əleyna və fəzli. Həmd olsun Allah Teala'nın bizə verdiyi nimətlərə və bizə verdiyi fəzilətlərə, Allah tərəfindən bizə olan təfəzzülə. Həmd eləyirəm, Subhanəlləzi səxxərə lənə haza və ma kunnə ləhu muqrinin, pakizədir o Allah Teala. Bu işleri, bu fəziləti və bu nimətləri bizim üçün təsxir edib, bizim ixtiyarımızda qoyub və ma kunnə ləhu muqrinin, biz onu, onları müsəxxər eləyə bilməzdik, istifadə eləyə bilməzdik və ələ gətirə bilməzdik. Əgər Allah Taala onları bizim ixtiyarımızda qoymasaydı və ənna ilə Rəbbinə ləmunqəlibun, həqiqətən də biz öz Allahlar, Allahımızın yanına neyəcəyik, qayıdacaq. Bu formada ki, ayə də gətirmişdi Həzrət o, demək olar ki, bu Zuxruf surəsinin 13-cü, 14-cü ayəsi idi ki, Həzrət bu ayəni oxuyaraq Allah Taalaya deməli, həmd və sana eləyir və ondan sonra buyurur ki, məaşir əl-müslimin, ay müsəlman dəstəsi, ay müsəlman əsgərləri, Həzrətin bu sözündə də bir hikmət var. Öz ordusuna məaşirəl müslimin deməklə onlara bildirmək istəyib ki, müsəlman əsgəri sizsiniz. Baxmayaraq ki, sizlə üzbəüz dayananlar və Maviyyə qoşunu və Şam qoşunu özlərini müsəlman hesab edirlər, namaz qılırlar, oruç tuturlar. O cəhətdən onlar özlərini müsəlman hesab eləsələr də belə, amma əsl müsəlman və İslam əsgərləri sizsiniz. Bu məsələyə biraz aydınlıq gətirmək istəsək, çox sadə iki cümlə ilə demək olar ki, həm bizim əqidəmizə görə Əleyhissalam Həzrəti Peyğəmbərin vəsisi idi və onun başında olanlar Həzrəti Peyğəmbərin başında olanlar idi və Həzrəti Əlinin əleyhinə qiyam edənlər Həzrəti Əli Əleyhissalamın Həzrəti Peyğəmbərin əleyhinə qiyam eləyənlər hesab olunurdu. Bu bir cəhət ki, bu bizim əqidəmizdir. Amma ümumi müsəlmanların əqidəsi ilə götürsək, əhl-i sünnə əqidəsi ilə də götürsək, yenə Həzrəti Peyğəmbər Əli əleyhissalam özü müsəlmanların sərkərdəsi idi və müsəlmanlar ki, onun ətrafında olan əsgərlər də İslam ordusu idi. Əks tərəfi, Maviyyə tərəfi isə əslində nə müsəlman ordusu hesab olunmurdu, nə əsgərləri, müsəlman əsgəri hesab olunmurdu. Niyə? Bizim əqidəmizə görə Həzrəti Əli Peyğəmbərin bilafəsl canişinidir. Amma ümumi müsəlmanların əqidəsinə görə müsəlman Əleyhissalam Xuləfayi Raşidindən idi. Yəni, onların əqidəsinə görə ki, cəmaat seçmişdi, sonra birinci xəlifə, ikinci xəlifəni seçdi, ikinci xəlifə, üçüncü xəlifənin seçilməyində şura təşkil elədi. Əleyhissalamda dördüncü Raşidin xəlifələrindən idi ki, hətta İmam Həsən Əleyhissalamı da əhl-i sünnə Raşidin xəlifələrindən hesab edirlər. Hələ ondan işimiz yox. Əleyhissalamda yenə müsəlmanların seçimi ilə oldu. Yəni, onların nəzərində eyni birinci xəlifənin seçilməyi kimi Əleyhissalamda seçildi. Özü də onların nəzərində müsəlmanlar çox kiçik bir hissəsi Mədinədə birinci xəlifənin seçilməyində iştirak elədi, amma Əleyhissalamın seçilməyində demək olar ki, Mədinə və ətrafı və hətta Kufə cəmatından da belə gəlib iştirak edirdilər. O qədər izdiham var idi ki, Həzrət buyurur, mənim əbamın
ətəkləri cəmaatın ayağının altında qaldırıldı və Vuti Əl-Həsəni və Həsənin az qaldı ki, İmam Həsən və İmam Hüseyn əleyhissalam ki, onda təqribən 30 yaşa yaxın yaşları var idi, ayaq altında qalsın. Baxın, Siffin müharibəsində, Cəməl müharibəsində, Mariqinlə Nəhrəvan müharibəsində ki, İmam Həsən və İmam Hüseyn əleyhissalam tam şəkildə orduya sərkərdəri gelirdilər. Həmin elə demək olar ki, biətdən bir ilyat sonra idi bu məsələlər. Amma deməli, bir il ondan qabaq biət olunanda əleyhissalam deyir ki, o qədər izdiham çox idi ki, mən qorxdum ki, İmam Həsənlə İmam Hüseyn ayaq altında qala. Bəs bu cəhətdən ki, bu qədər insanlar İmam Əli əleyhissalamla biət eləyib və əhl-i sünnənin də nəzərində Xulafayı Raşidindən deyən rəsmi xəlifə hesab olunurdu. Maviyə ilə heç kim biət eləməmişdi, müsəlmanlar da icma eləməmişdi. Hətta tamamən müsəlmanların demək olar ki, Maviyanın xilafətinə ziddiyyətləri vardı, müxalifətçiləri var, müxalifətçilikləri vardı. Sadəcə Maviyə Şamda gedib bir dəstə adamı alladaraq, bir dəstə avamadan başına yığaraq gəlmişdi müsəlmanların əleyhinə və imamın əleyhinə. Bu baxımdan baxanda ki, Həzrət buyurur, məaşir əl-müslimin, ey müsəlman dəstələri, müsəlman əsgərləri, bu həqiqi mənada budur ki, yəni sizsiz İslam əsgəri və sizsiz İslam ordusu, sizin müxalifləriniz İslam əsgəri və İslam ordusu demək deyil. İstəşğurul xəşyətə. Birinci sözü Həzrətin bu, yəni ittəqullaha, təqvalı olun. Yəni Allahdan qorxmağı özünüzə şüar eləyin. Allahdan qorxmağı özünüzə şüar eləyin və təcəlbə bu səkinətə və bədəninizə də neynin? Rahatçılıq, aramçılıq, əminəmançılıq libasını geyin. Allahdan qorxun və sözlərin də bir-birinə çox gözəl bağlantısı var ki, Həzrət buyurur ki, istəşirul xəşyətə, Allahdan qorxun. Bəs bir insan Allahdan qorxsa, biz elmi kəlamda da oxumuşuq, əqaidda da oxumuşuq ki, Allaha tanımağın, Allaha yaxın olmağın, Allahdan qorxmağın nə qədər təsirləri var insan həyatında, bir də aramışdır, rahatçılıqdır, arxayınçılıqdır, hədəfə bağlılıqdır, heç nədən qorxmamaqdır, məsuliyyət hissidir, düşmən qabağından qaçmamaqdır. Ona görə Həzrət buyurur ki, istəşirul xəşyətə. Allahı qorxmağı neynin? Quranda da ayə varımızdır ki, Əlləzinə yübəlliğuna risalatillahi və yaxşavunəhu və la yaxşavunə əhədən illəllah. Onlar ki, Allahın risalətin təbliğ edirlər, Allah onların boynuna qoyduğu vəzifələri icra edirlər və Allahdan qorxurlar, bunlar və la yaxşavunə əhədən illəllah. Allahdan başqa heç nədən qorxmazlar. Belə də ki, elə hədis də varımızdır. İnsanların içərisində də bu söz şuardır ki, Allahdan qorxan heç kimdən qorxmaz. Həzrət də öz əsgərlərinə deyir ki, müharibədə düşmənlə üzrə deyənilib, özləb çox böyük bir dənə ordu ilə üzrəyənib, 100 min Şamdan bəzilərdir, 150 min ordu gəlmişdi. Həzrət belə çox rahatçılıqla, soyuqqanlıqla əsgərlərinə moizə edir, döyüşün yolunu göstərir, deyir, Allahdan qorxmağı şuarız olsun və əyinizə də rahatçılıq, aramçılıq, arxayınçılıq, səkinə ki, hətta səkinə kəlməsi Quranda da işlənib. Allah-u Teala Həzrəti Peyğəmbərə deyir ki, və ənzələ səkinətəhu əli, Allah-u Teala rahatçılığı saldı Həzrəti Peyğəmbərin qəlbinə ki, aram olsun, rahat olsun ki, siz də rahat olun. Düşməndir, qorxmayın. Bizim burada iki yolumuz var. Ya şəhadətdir, ya yaşayışdır. Əgər şəhid olsaq, Allaha qoşulacaq. Əgər qalsaq, yenə Allahın əmrlərinə itaət eləyib, işimizi davam elətdirəcəyik. Amma bu arxancılıq, bu aramçılıq, bu rahatçılıq elə-belə baş verməz, elə-belə çıxmaz ortalığa. Siz gərək nəyəsiniz? Təqvalı olasınız, Allahdan qorxasınız. Ancaq Allah qorxusu sizə o rahatçılığı verə bilər, o aramçılığı gətirə bilər. Bu, insanların mənəvi işləri barəsində də Həzrət buyurur. Yəni, Allah-u Teala'dan qorxun və təqvalı olun, ta rahat olasınız, qəlbiz aram ola. Bu, bir dənə mənəvi məsələdir. Bunun ardıcan Həzrət gəlir, döyüş taktikası öyrədir
əskərlərinə. Deyir, və qəzzu ələn nəvaciz. Nənin? Dişlərinizi bir-birinə sıxın. Həzrət başqa yerdə də Cəməl müharibəsindən də Məhəmməd Hənəfiyyə məktub yazanda ki, qoşunun o başındaydı, deyirdi ki, dişlərini bir-birinə sıxınan. Bir Allaha cümcümətük. Başçası o da Allaha kiraya ver. Yəni, fikri, əqli Allahın ixtiyarında qoy ki, o səni idarə eləsin. Və qəzəl ələ naciz ikə dişləri bir-birinə sıxcınan, yəni mənası budur ki, düşmənin qarşısında nə olcınan, möhkəm olcınan, istiqamətli olcınan və düşmənin qarşısına geri çəkilməcınan. Və deməli, dişlərinizi bir-birinə sıxın, fəinnəhu ən ba lissüyufi ənilham. Həzrət buyurur ki, bu cürə dişləri bir-birinə sıxmaq, yəni məqsəd möhkəm diyanmaq, yerində, o strateji yerində möhkəm diyanmaq, qaçmaq, fərarilik fikrinin heç birisinin özüvə yol verməmək düşmənin qılıclarının zərbələrini qaranlığa çevirəcək. Yəni, qılınc zərbələri onlar bənzəyəcəklər eyni qaranlıqda qılınc çalanlara ki, bilmir, özünkün vurur, özyəni vurur, ümumiyyətlə heç ola bilər ki, heç kimi vurmur, elə qaranlığa qılınc vurur, axırda da özü yorulur, məhv olur. Sizin möhkəmliyiniz düşməni o cürə neynəyə bilər? Məhv eləyə bilər. Və əkmulu ləmətə və zirehlərizi, müharibə paltarlarınızı bədəninizdə təkmil eləyin, rahatlaşdırın. Buradan da iki dənə məqsəd var. Həm zirehdir, həm də o aramçılıq libasıdır, rahatçılıq libasıdır, təqva libasıdır ki, onu bədəninizdə neynəyin? Möhkəm eləyin. Və qəlqulu suyufə fi əqmadiha. Bu da bir döyüş taktikasıdır. Mən bunun çox izahını verə bilməyəcəm. Yəqin Həzrəti Əlinin bu sözündə böyük hikmətlər var ki, Həzrət buyurur ki, qılınclarınızı qınından çıxartmamışdan əvvəl onu qınının içərisində hərəkət elətdirin. Təbiidir ki, qılınc öz qabının içərisində ancaq ondan çıxmaq və qayıdıb o qaba girmək hərəkəti eləyə bilir. Ondan başqa, yəni orada fırlansın, dolansın, o hərəkət yoxdur. Ancaq qabından çıxıb və qayıdıb girmək, o bir xəttin üstündə, irəli, geri, həmin o xəttin üstündə eyni qatar kimi, reisin üstündə ancaq ya dala gedə bilər, ya qabağa gedə bilər. Həzrət deyir, hərəkət elətdirin qılınclarınızı. Mənasın mümkündür gələn dəfələrdə inşallah bunu izah edək, amma bu miqdarı mən deyə bilərəm ki, burada böyük bir hikmət var. Bir də mümkün də olsun ki, bu özü qılıncları hərəkət elətdirmək, qınından çıxardıb salmaq düşməni bir qorxuya salsın ki, siz hamız elə nədir, hazırsınız və gücünən saxlanılıbsınız ki, çıxardıb qılıncı nə eləməyəsiniz, onları vırmayasınız. Bu mənada ola bilər, mümkündür bir mənada da olsun ki, nə olsun, yəni qılınc biləsən ki, rahat istədiyin vaxt o qabından çıxacaq. Ola bilər ki, məsələn, qılınc o qabın içərisində qanlanmı, nəynəmi, yapışsın, paslansın, nə olsun, qalsın, sən gəlib düşmənlə üzbəüz çıxanda, nədir, çəkəsən qılıncın yerindən çıxmaya. Bir növ mənası budur ki, qılıncızı qabının içərisində hərəkət elətdirin, yəni, neynin? Yəni, döyüşə hazır olun hər anda. Və qəlqilu suyufə fi əqmadiha, qəblə səlliha, qılıncızı qabından çıxardmamışdan qabaq, əvvəl onu qabının içərisində neynin, hərəkət elətdirin, vəl həzulu xəzrə, düşmənə də gözünüzün kənarı ilə, quşəsi ilə baxın, nəzarət edin. Ki, bunu inşallah gələn dəfələrdə biraz izah eləyərik. Və səlamu əleykum və rəhmətullah və bərəkatuh.